Avropa turu çərçivəsində paytaxtımız Kubokun 4-cü dayanacağı olub. Paytaxt sakinləri mərkəzi küçələrdə kuboku görmək imkanı qazanıb. İyunun 11-də İtaliyanın paytaxtı Romada start götürəcək futbol üzrə Avropa çempionatının kuboku paytaxt Bakıda da. Roma, Buxarest və Budapeştdən sonra kubokun növbəti dayanacağı paytaxtımız oldu. UEFA-nın ilk baş katibi Avropa çempionatının keçirilməsi təklifini irəli sürmüş şəxsin şərəfinə Ari Delon kuboku adlandırılan kubok Turnirin rəsmi maskotu Skillzinin müşayiəti ilə Bakının mərkəzi küçələrində sakinlərə təqdim edildi. Burada əsas məqsəd Avropa çempionatının həyecanını şəhərə yaymaqdır. Eyni zamanda kubok Qobustan Dövlət Tarixi Bədii Qoruğu, İçərişəhər Dövlət Tarix Memarlıq Qoruğu, Atəşgah Məbədi, Heydər Əliyev Mərkəzi və Bakı Olimpiya Stadionunda olub. Bakı turnirindən sonra Euro 2020-nin mükafatı Danimarkanın paytaxtı Kopenhag'a aparılacaq. Bir daha xatırladaq ki, Bakı Olimpiya Stadionu Avropa çempionatında A qrupunun İsveçrə, Oyaş, Türkiyə, Oyaş və Türkiyə-İsveç ilə qarşılaşmalarına eləcə də 4-də 1 final mərhələsinin bir oyununa ev sahibi edəcək. Dörd oyunun hər birində ümumi tamaşaçı tutumunun 50%-i qədər azarkeş oyunları stadiondan izləyə biləcək. Rəsul Qurbanov, A TV xəbər.